Bizim Peyğəmbər ən üstün şəxsdir dünyaya, ondan üstünü gəlməyib və gəlməyəcək, bunu bilin. Qur'an-ı Kerimdə Allah Teala bizim Peyğəmbərdən danışanda buyurur, Lə əmrok, and olsun sənin ömrüvə. And olsun Peyğəmbər sənin ömrüvə. Özdə qeyd eləmir, filan dövür 3 il və, 5 il və, 10 il və yox. Sənin bu 63 il olan ömrüvə and olsun. وَمَا أَرْسَلْنَاكَ إِلَّا رَحْمَةً لِلْعَالَمِينَ Peyğəmbər, biz səni aləmlərə rəhmət göndərmişik. Aləmlərə rəhmət göndərmişik səni. Sən təkcə insanlar üçün neymət gəlməmsən. Dağ üçün də, yer üçün də, göy üçün də, mələklər üçün də neymət gəldin sən. Rəhmətən lil aləminsən, aləmlərə rəhmətsən. Aləmlərə rəhmətsən.